Onun ardıyla gələn də qəddar adam idi. Qəbrin qabağında gəldi, onu qaldırdı, bir dənə sillə vurdu onu. Orada ona sillə vuranda Kənanda Yağubun ürəyi sancdı. Dedilər ona nə oldu? Dedi, kimsə Yusuf incidir. Yusuf kimsə, o ittisal ona deyirlər, bağlantı. İttisallar da mənəvi əlaqələr, bağlıqlar. Burada da ana deyir, götürdü əlinə darağı, şanəni, bezirdi onu ki, güzel. Ancaq ağlayırdı. İsmail da anasının üstüne ağlayırsa ziyafete gediriydi. Dedi, bilirəm, ziyafete gedirsiniz. Amma tellərindən ayrılığı gəlir. Sən bir ananın qəlbinə, həssas qəlbinə bax ki. Məsələn, onu bələnçiyinə ayrıldılar ki, ziyafete gedir. Ana qəlbi daha beləməz. Ancaq ana oğrun ağlayırdı. Artıq məlum olurdu ona. İblis gəldi, sonra dedi ona ki, razı olmayın Hacərə. Ona görə ki, sənin oğlunun başını kesmə yapar. O da dedi İblisə ki, qəhrəman ona görə qəhrəmandılar da. Dedi ona ki, lazım olsa mənə də qurban apab kesəcək. Bacarmadı. Sonra o, bir də o Məkkə ziyarətində, bütün o ziyarətdə olanlar, hamısı biz deyirik ömrə ziyarəti ya. Onlar hamısı demək olar ki, onları yaşatmaqdır. Ömür ver. Ömrə sözün bir mənası da ömür verməkdir axı. İl ərzində yaşadırsan sən onu. Kimi yaşadırır? O 3 nəfərin hadisəsi. Əhsən, orada olan bütün əhvalatlar hamısı biz yaşadırıq. Yəni, həcc ziyarətində olanlar istəyir Zəmzəmdə ki, su çıxır, ayağını vurur yerə deyir, Zəmzəm deyən gidən anasının, ya anası susun gedir 2 dağın arasına, yəni ki, qaçır 2 dağın arasında, şot eləyir. İsmail, olan əməlləri də hamısı. Ya da ki, hələ bu şeytan qoca kişi şəkilində gəldi, daxil oldu İsmailə ki, razı olun, atamın başını kesəcək. İsmail dedi ki, atasının belə bir qoca kişi mənə görür, deyir, lazım. Dedi, o görünəndə daş vurur, şeytandır o. Yəni ki, yəni şeytan girişə bilmədi, heç birinə girişə. Ona görə bunlar qəhrəmandılar. Onlar sadıq dayandılar və Allahın əmrinə görə sınaqdan. Və Həzrət İbrahim də, hətta təsəvvür edin, biz bilirik ki, Həzrət İbrahimin orada qədəminin məqam İbrahim var da, məqam İbrahimdə namazgah qərarı verib Allah oranı. Təsəvvür edin ki, görgünən ki, məsələn, Həzrət İbrahimin başına gələn əhvalatlara baxırıq da, biz görürük ki, əmisi Azərdən ayrıldı, ayağının izi qalmadı. Nəmrudun üstünə getdi, orada ayağının izi qalmadı. Tonqala götürdülər onu atmaya, ayağının izi qalmadı. Getdi bütxanada, bütləri qırdı, ayağının izi. Amma gəlib Kəbəni tikəndə, Kəbəni ayağının izi qaldırdı. Və tapşırıldı ki, Allah əmrindən səcdəgahdır bunun qədəmləri olan yer. Yəni, onun da mənası bu idi ki, yəni o cür kişinin qədəminin izinə biz baş qoyuruq yola. Yəni ki, onun qədəmi baş tacı olub, tarixdə vardır. Təşəkkür edirəm Hacı, çox ətraflı, məzmunlu, çox geniş cavab verdiyinizə görə həm tarixi aspektlərini, həm də onun mənəvi, fəlsəfi cəhətlərini, Qurban Bayramının o əhəmiyyətli tərəflərinə izah verdiniz. Sizin dediklərinizi yekunlaşdırsaq və ümumiləşdirsək belə bir nəticəyə gəlmək olar ki, Qurban Bayramında bir neçə dərslər insanlığa, bəşəriyyətə təqdim olunur. Həm burada tövhid inancı, Allaha inam, Allaha etiqad məsələsi, həm nəfslə mübarizə dayanır bu bayramın kökündə, həm də insandan, sizin dediyiniz kimi, insandan qurban olmaz. Hacı, mən bilirəm ki, klassik ədəbiyyatımızda da bu məsələlərə toxunubdur. Siz də həm bir din alimi kimi, həm də yaxşı bir şair kimi bu məsələlərə həmişə toxunmuşsunuz. İstərdim bu məsələ haqqında bir qısa məlumatları tamaşaçılarımızın diqqətinə çatdıraq. İnşallah. Qurban bayramı, qurban kəsir. Onun şərti var. Belə izah edirlər ki, ailəsi özü bir hissəsi, ikinci hissəsi qonşu, əqrəba, üçüncü hissəsi fəqirlər. Məsələ budur ki, bunun özünün də bir məntiq mənası var. İnsan özünü də üç hissəyə bölməlidir. Bir hissəsi özünə aid, İkinci hissəsi qonşuların xidmətində olmalıdır. Ağlar var boyunlarında. Qohum, qonşu filan. Üçüncü hissəsi kasıblara. Necə ödəyir? Kasıbların ödəyir xumus, zəkat, sədəqə. Üç hissəyə bölünür. Amma qurbanı kəsən insan, o indi bizim zamanımızda bəzi adamlar, hamısını deməm, bunlar vacib sözlərdir. Gəlir deyir ki,
Gəlib oturdu, avam adamdır, bilə-bilə eləyir, ya bilmirəm, nə bilmirəm. Deyir, kesdik, 7-dən növbə payladıq, bu boyda qoyun kesib, qalanını vırdı soyducuya, olmaz gələ özümüzü də, verdik də 7-dən verdik. Ya, olmaz ələnsiyle. Ya qurbanı kesir, kabab pişirir, qonşulara vermir, kababını iyi gedirir, bu qurban sayılmır. Ne için? Allah Mirzə Ələkbər Sabiri rəhmət Rəsul bunu nezmə çəkib, deyir, iki qonşu bir-birinin milləti, fikir ver. Hər ikisi bir peyğəmbər ümməti. Biri kesir qurban, pişirir əti, bayram edir Xəlilullah eşqinə. O biri də baxır Allah eşqinə. Bu Xəlilullah eşqinə deyir, qurbandır ki, uğrusuna göndərmir, axı, iyi gedir. O da deyir, mən də baxıram Allah eşqinə də. Bu yaxşı şeydir, görə insanlarla bərabərliyi tənzim eləmək. Sonra Füzulidə də var, gerçi İsmailə qurban göydən enmiş qədr üçün, həq bilir qədr üçün, İsmail ona qurban olur. O qədri mənzilətdədir ki, hələ İsmail Zəbihullah kesilməmiş başı üstündə olan qurbandır. Gör nə qədər ona Allah dərəcə verib. Şah İsmail Xətai qəşəng nezmə çəkib, deyir, Həq Teala Cəbrailə, Cəbrailim gəlsin dedi. Varın söylün Xəlilimə, əhdə yerim bulsun dedi. Yenə gəldi bayram ayı, titrer Xəlilin canı. Varın İsmailim səni, həqqə qurban demiş dedi. İsmail deyirindi. Haqq qəbul edərsə məni, ata, sən heç çəkmə qəmi. Qoç quzu qurban olmazsa, sərim həqqə qurban dedi. Çıxın, baxın, zavaldan, yönün çevirmiş qibləyə. Bəlkə təlaş verəm, ata, əllərim bağlasın dedi. Əllərin bağladı, anası oğrunu ağladı. 77 kərə çaldı, yəni bıçağı. Kəssənə, kesmədi, dedi, kəssənə, ey zalim dedi. Bıçaq dedi, haşa, haşa, dəmir dilə gəldi, dedi, daha mümkündür, heç vaxt, heç vaxt. Ne üçün çaldın məni daşa? Daşı kestim, başdan başa. Kesmən İsmaili dedi. İsmail qalxdı, dayandı. Boyunca nura boyandı. Ya Xəlil, necə diyandı? Varım İsmailim dedi. Qurbanı göndərdi dəlil. Cəbrail önüncə gəlir. Qaldır İsmaili dedi. Ağlar ikən, qaldır İsmaili dedi. Ağlar ikən gülüşdülər. Göz yaşlarını silişdilər. Həp döşəndi peyğəmbərlər. Qoç ətini bölüş dedi. Paylayına qoçdadın. Xətayın bayramda qurban. Ola dərdlilərə dərman. Siratı keçməyə insan. Qorxmasın qullarım dedi. Bilirsiniz, bunların hamısını mənalı. Amma bir dənə bunu deyəcəm. Burada deyir ki, xətayim bayramda qurban. Ola dərdlilərə dərman. Siratı keçməyə insan. Görəsən, nəyə görə burada sirat körpüsündən danışılır? Peyğəmbərdən hədis var. Deyir, hər kəs qurban keçsə, onun Allahın əmrinə görə, Allaha görə qurban keçsə, qiyamət günü pul siratdan keçməyəcək. Həmin o adamı, onun qurbanı qoyun olacaq. İndi bir dənə iş var da, qoyuna minmirlər. Gəndə dəvə desəydi, dəvəyə minirlər, ata minirlər. Biz necə ola bilər ki, onun siratdan qurbanı keçəcək? Peyğəmbər sallam buyurub ki, onlar gəlib behişli qapısında dayananda deyəcəklər ki, ilahi, bizə istəyirdilər, pul silat var. Biz oradan onlara cavab verəcək. Sizin o qurbanlarımız var, pul silatı sildi sünsün. Ona görə burada deyir onu ki, silatı kesməyə insan. Yəni o qədər savabı var ki, qurban kesməyin ki, silatdan səni azad eləyərlər. Təşəkkür edirəm hacı, minnətdaram. Təəssüflə qeyd etməliyəm, vaxtımız artıq sona çatıb. Bir daha hacı, dəvətimizi qəbul etdiyinizə görə sizə minnətdarlığımızı bildirir. Gələcək elmi, ictimai, pedaqoji fəaliyyətlərinizdə bol uğurlar, yeni nailiyyətlər arzuluyuruq. Çox sağ olun hacı. Sağ olun, mən də minnətdaram, təşəkkür edirəm, sizə var olun.